Azərbaycana gəlmək üçün hansısa bir yol işıqlı görünür mü sizin üçün? Gəlmək fikriniz var mı ümumiyyətlə? Mən düşünmürəm ki, o Azərbaycana mənim gəlməyimdə nəsə bir maneçilik var. Mən onu düşünmürəm. Mən belə hesab edirəm ki, nə vaxt istəsəm mən Azərbaycana gələ bilərəm. Yəni Deməli, mənim onda istəmirsiniz Azərbaycana gəlmək, gəlməyim danışmamısınız vətən üçün. yox, mən sadəcə olaraq fikirləşirəm hələ ki. Ama ben gelmişim Azerbaycan'a. Ben size Bəli, interview bəli. vereceğim. Düzü. Oraya gelende de İnşallah, size interview inşallah. vereceğim. Da. O, yok. Evvel gözlüğü kullansın. Bu, indi ben buradan sizden Skype ile size interview vereceğim. Orada da geleceğim sizin o idarenize. O harada ki siz oturmuşsunuz da. Orada size interview vereceğim. Bunların arasında bir büyük fark var. Yok. Yok. Mən sadəcə olaraq fikirləşirəm. Mən bax gəldim Azərbaycana. Orada gəlib nə işlə məşğul olacağım? Mən məsələn el adam deyiləm ki, boş-boşuna danışam, yalancı şüarlar deyəm vəsair vəsair, əlimdən də heç bir şey gəlmir, heç nə deyə bilmirəm. Mən belə adam deyiləm. Mən el adamlardan zəhləm gedir. Mən nəyə görə mən gəlməliyəm belə o cür heç bir hərəkət eləmədən özümdən zəhləm getməsinə şərait yaratmalıyam. Burada mən özümüşüm nə vaxt hiss eləsəm ki, mən lazımam orada. Onda 100% gələcək. İnşallah. Ola, İnşallah. ola bilər, sözsüzə ola bilər bir gəlib gəzdim. Aha. Məsələn 15 gün. Aha. Ya bir ay. Bəs Yo, alam. siz o müqayisə apardınız. Dediniz ki, ya burada ya da gəlib, yəni bizim bu ofisdə müsahibə vermək arasında nə fərq var? Fərq yoxdur təbii ki onda. Amma vətənlə qürbət arasında fərq var da. Bir var Amerika'da oturmak, bir de Siz var Azərbaycan. Darıxmamısınız ki? aydındır. Siz bilirsiniz mən zaman vaxtı şiir yazmışam. İnstitutda təzə daxil. Ondan qabaq. Aha. 14 yaşında. Ben şair təbiətli olmanın nəticələrini yaxşı bilirəm. Emosional, vətən ölməyə vətən yaxşı, nəfrinə belə şeylər. Vətəndən ötürü nəfrinin burnunun ucu Göynüyor. nəfrinin köyü, nəfrinin neyini. Bunlar hamısı emosional şeylərdir. Mən o vətəni sevməyin vətəndə olmağının heç bir əlaqəsi yox. Mən məsələn əminəm ki, o vətəni mən burada otura o ölkənin 90% əhalisindən daha çox sevirəm. Ona görə bilirsiniz, yəni vətən mən onu o hissəsini başa düşmürəm. Vətən sən vətən üçün yanmalısın, vətən sənin üçün yox. O belə olmalıdır. O əslində sən vətəni düşünməlisən, onun gələcəyini, insanların gələcəyini və s. və s. Mən məsələn əminəm ki, həm siyasi, həm iqtisadi reformalar olmasa, insanların həyat şəraiti heç vaxt yuxarı səviyyəyə qalxa bilməz. Məsələn, biz boyda ölkələr var da, Avstriya, Çexiya, bunlar biz boydadır. Həm sahələri biz boydadır, həm də əhaliləri bir. Bunların yaşayış səviyyəsi Azərbaycan əhalisinin yaşayış səviyyəsindən demək olar ki, bir 15 dəfə yuxarıdır. Niyə? Ona görə ki, orada həmin o reformalar 50 il bundan qabaq oldu. Ona görə ki, orada insanlar sözün əsl mənasında azaddır. Bilirsiniz, o, yani ki, orada monopoliya yoxdur. Bu çox vacib məsələlərdir. Yani iqtisadiyyat azaddır. Ona görə də mən bunu bilirəm. Mən bunu buradan da oturub yaza bilirəm.
Orada da gel oturup yazabilirim.